Azərbaycan Respublikası Milli Məclisi 9 iyul tarixində növbədən kənar iclas keçirəcək. Bir çox siyasətçilər bu iclası növbədən kənar parlament seçkilərinin olacağı ilə əlaqələndirir. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu isə bildirir ki, bu iclasın nə ilə bağlı keçiriləcəyini deputatlar özləri də bilmir. Əvvəl onu deyim ki, demokratik cəmiyyətdə dövlət orqanlarının fəaliyyəti öncəgörənlik prinsipinə əsaslanmalıdır. Yəni vətəndaşlar bilməlidir ki, əgər ölkədə fövqəladə bir parlament seçkiləri çağırılırsa, hansı gündəliklə çağırılır, bu gündəlikdə hansı məsələ müzakirə olunmalıdır. Xüsusən elə məsələlər var ki, onlar ümumi xalq rəyini öyrəndikdən sonra onlarla bağlı qərarlar qəbul edilməlidir. Bu baxımdan parlamentin, növbədən kənar parlamentin gündəliyinin dövlət sirri kimi saxlanması, hətta deputatların özlərinin belə bu parlamentin gündəliyi ilə bağlı bir məlumatın olmaması olduqca açıq deyim ki, dövlətçilik üçün yol verilməz bir haldır. Mən elə gəlir ki, əgər ortaqda hansısa bir dövlətin xalqın əleyhinə bir qərar qəbul edilməyəcəksə, bu qabaqcadan elan olunmalıdır, lazım gəlsə ictimaiyyətin rəyi öyrənilməlidir. Demokratik cəmiyyətlərdə bir qayda olaraq hətta müxalifətin rəyi öyrənilir bu məsələ ilə bağlı. Bir halda ki, fövqəladə növbədən kənar bir tutacaq yığıncaqdır. Bu deməkdir ki, hansısa bir mühüm dövlət üçün, xalq üçün mühüm əhəmiyyətli bir məsələ gündəmə çıxır. Yoxsa əksalda adi bir gündəlik üzrə Milli Məclis yığışmaz ki, növbədən kənar hansısa bir məsələ ilə bağlı yığışır. Mən də bəzi şayələr eşitmişəm ki, bir çox məsələlər müzakirə eləməyi nəzərdə tuturlar. Onlardan biri növbədən kənar parlament seçkiləridir, bir başqasısa iqtisadiyyatla bağlı müəyyən məsələlərdir. Amma açığı deyim ki, dəqiq bir məlumatımız yoxdur. Mənim də heç bir məlumatım yoxdur. Bu barədə bir söz deyə bilmərəm.